sizə səs verməliyəm. Çalışacaq ki, qarşıdakı bir saatdə Azərbaycana 5 il rəhbərlik eləmək istəyənlərin bu suala cavabını eşidək. Bu dəfə prezidentliyə namizədlərin və onların nümayəndələrinin əsasən iqtisadi sahə ilə bağlı deyəcəklərini eşidəcəyik. Müzakirənin moderatoru isə mənəm, Ülviyyə Səccadə. Birinlə qonaqlarımızın təqdimatına keçək. Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyasının namizədi Qudrət Həsənquliyevin nümayəndəsi Mikayıl Rəhimov, Böyük Quruluş Partiyasının namizədi Fazil Qəzənfəroğlu, namizədliyini müstəqil irəli sürmüş Qulam Hüseyin Əlibəylinin nümayəndəsi Qadir İbrahimli, Ümid Partiyasının namizədi İqbal Ağazadənin nümayəndəsi Nəsimi Məmmətli, Yeni Azərbaycan Partiyasının namizədi İlham Əliyevin nümayəndəsi Aydın Mirzəzadə. Biz bu müzakirəyə, deməli, Azərbaycan Liberal Demokratiya Partiyasının namizədi Fuad Əliyevi də dəvət eləmişdik. Bir də Müasir Müsavat Partiyasının namizədi Hafiz Hacıyev. Amma onların hər ikisi bu müzakirədə iştirak eləmirlər. Hafiz Hacıyev bildirib ki, işlərin çox olduğuna görə bu müzakirəyə gələ bilməyəcək. Xoş gəlmişsiniz deyirəm hər birinizə və xatırladım ki, bu müzakirə Azərbaycanın regional televiziyalarında efirə gedir. Bizi Sumqayıtda, Gəncəbasarda, Cənub bölgəsində, Qubada, Mingəçevirdə, Zaqatalada izləmək mümkündür. Sizdən xahişimiz olacaq, hər biriniz üçün ayrılmış efir vaxtına kənara çıxmayasınız. Hər nəmzadın payına təqribən bu müzakirədə 8 dəqiqə yarım vaxt düşür. Çalışaq söhbəti yönətmək və suallar üzrə danışaq. Çıxışları başlamamışdan əvvəl bir şey də xatırladım ki, seçki məcəlləsinə görə təşviqat çıxışlarında hakimiyyətin zorla ələ keçirilməsinə, konstitusiya quruluşunun zorla dəyişdirilməsinə, dövlətin ərazi bütövlüyünün pozulmasına çağırışlar, vətəndaşların şərəfini, ləyaqətini təhqir edən mülahizələr olmamalıdır. Xahiş edirik ki, çıxışlarınızda bütün bunları da diqqətə alasınız. Məncə artıq başlayaq. Azərbaycanın neftdən gələn gəlirləri 2010-cu ildən pik nöqtəyə çatacaq. Bu, indiki seçkinin qalibinin hakimiyyəti dövrünə təsadüf eləyəcək. Elə indi də Azərbaycan dövlət büdcəsinin gəlirlərinin böyük hissəsi neftdən gələn gəlirlər hesabına formalaşır. Gəlin elə birinci bu məsələdən başlayaq ki, sizin və ya sizin təmsil eləyəcəyiniz namizəd prezident seçilərsə, Azərbaycan neft-qaz ehtiyatları ilə bağlı siyasətiniz necə olacaq? Sizdən başlayaq, deməli, Qudrət Həsənquliyevin nümayəndəsi Mikayıl Rəhimov. Buyurun, Mikayıl. Çox sağ olun, təşəkkür edirəm. Əvvəla mən bizə baxan bütün seçiciləri salamlayıram və vəkili kimi bu günkü tədbirdə çıxış elədiyim Bütöv Azərbaycan Xalq Cəbhəsinin namizədi Qudrət Həsənquliyev adına bütün seçiciləri salamlayıram. Və qoyduğumuz məsələ kifayət qədər aktualdır Azərbaycan cəmiyyətində, hər kəsi düşündürür. Böyük vəsait çox qısa müddətdə Azərbaycana daxil olur və onlardan necə istifadə olunması təbii ki, gələcəkdə Azərbaycan dövlətinin necə inkişaf edilməsindən çox asılıdır. Qudrət bəyin platformasında iqtisadiyyat, iqtisadi reformalarla bağlı çox geniş materiallar var. Və onlardan təbii ki, bir hissəsi də Azərbaycandakı neft fondunun fəaliyyətindən, neftdən gələn gəlirlərin istifadə olunmasından ibarətdir. Bizim düşüncəmizə görə Azərbaycanda bugün fəaliyyət göstərən neft fondu fəaliyyətində bir qədər aşkarlığı artırmalıdır. Nədə ehtiva olunur? Birincisi, neft fondu hər aylıq neft fonduna daxil olan vəsaitlər haqqında geniş ictimaiyyətə məlumat verməlidir və neft fondunun müşahidə şurasının üzvləri iqtidar nümayəndələri yox, məhz xalqın içərisində olan bir tərəflər müxalifət nümayəndələrindən tərkibdə formalaşmalıdır. Bu nədən ötürü belədir? Yəni, tam şəffaflığı təmin eləmək üçün, iqtidara və onun siyasətinə dəstək vermək üçün və xalqı iqtidarın apardığı siyasəti düzgün qəbulləməsi üçün bütün bunlar tam şəffaflıq şəraitində həyata keçirilməlidir. Qudrət bəyin platformasında bir mənalı göstərir ki, neft fondunun vəsaitləri ancaq parlamentin qərarı ilə sərf oluna bilər. Neft fondunun müşahidə demək şurasının üzvləri, bir hissəsi deputatlar, hökumət nümayəndələri və digər bir hissəsi isə müxalifətin nümayəndələrindən ibarət formalaşacaqdır və bütün dünya ictimaiyyətinə, Azərbaycan seçicisinin vətəndaşına neft fonduna daxil olan vəsaitlərlə bağlı qeyd elədim ki, mütəmadi məlumat verəcəkdir. Və biz hesab edirik ki, çıxışımın əvvəlində dediyim ki, neft fondunun bugünkü gəlirlərindən düzgün istifadə olunması Azərbaycanın uzun illər bundan sonra iqtisadiyyatının ciddi stimulu, ciddi istiqamət sahəsi olacaqdır. Fazıl Qəzənfəroğlu eşidək. Mən də hörmətli seçicilərimizi salamlayıram və hesab edirəm ki, bu həftə bizim Sumqayıtda şənbə günü və bazar günü Gəncədə görüşlərimizdə də bu problemə biz toxunacağıq.
Neft gəlirləri ilə bağlı məsələdə bizim əsas konsepsiyamız Azərbaycanın neft dövlətindən rifah dövlətinə çevirməkdir. Daha zəngin insanların yaşadığı dövlətə çevirməkdir. Çünki neft gəlirləri buna nail olmadı. Və indiki iqtidarın da ümumiyyətlə neft gəlirlərinin cəmiyyətin müxtəlif sahələrində ədalətli bölüşdürülməsi prinsipinə əməl etməməsi nəticəsində neft əslində ölkə üçün tarazlığı pozulmuş bir sistem formalaşdırmağa gətirib çıxardı. Qeyri-neft sektorunun inkişafı demək olar ki, olduqca aşağı bir səviyyədə qaldı. Bu, sahibkarlığın inkişafına yardım etmədi. Neft fondu sadəcə iri bir sıra investisiya layihələrinin həyata keçirməsinə sərf olunsa da, burada da nəzarət mexanizminin düzgün işləməməsi nəticəsində küllü miqdarda dövlət vəsaiti büdcədən ayrılan vəsait mənimsənilməyə başladı. Ona görə də neft gəlirlərinin müəyyən mənada büdcənin əsas prioritet gəlirlər hissəsini formalaşdırmasına baxmayaraq, bunun Azərbaycan xalqının gündəlik həyatında faydası hiss olunmadı. Konkret insan, konkret bölgələrdə yaşayan insan, Bakıda yaşayan insan öz həyatında bu gəlirlərin hansı rol oynadığını hiss edə bilmədi. Bəlkə də deyilə bilər ki, illik əmək haqları artdı, deyək ki, təqaüdlərin miqdarı artdı, minimum yaşayış zəmbilinin səviyyəsi yuxarı qalxdı, orta əmək haqqı yüksəldi. Bunlar deyilə bilər, amma bununla da bərabər, paralel şəkildə 5 dəfə, 10 dəfələrlə ərzaq məhsullarının qiyməti, sənaye məhsullarının qiyməti artdı və inflyasiya yüksək səviyyə çatdı. Ona görə də bizim əsas yanaşmamız budur ki, bugün neft gəlirlərinin bölüşdürülməsində şəffaflıq əsas problem deyil. Bunu beynəlxalq təşkilatlar təkid edirlər, Azərbaycan buna əməl edir. Amma əsas bunun səmərəli xərclənməsidir və biz bu səmərəli xərclənməni həyata keçirən tək bir qüvvə kimi Azərbaycanda hakimiyyətə gəlsək, bunu sübut eləməyə hazırıq. Təşəkkür edirik. Qulam Hüseyn Əlibəyin nümayəndəsi Qadir İbrahimlə eşidək. Mən də Qulam Hüseyn Əlibəyin adından bütün seçkiləri salamlayıram. Bu neft gəlirlərindən istifadə Qulam Hüseyn Əlibəyin seçki platformasında əsas mövzulardan, əsas yerlərdən birini tutur. Çünki Azərbaycan çox böyük neft gəlirləri əldə edib. Hələ yaxın bir neçə ildə də bu gəlirləri əldə etməkdə davam edəcək. Ancaq bununla belə Azərbaycan hələ ki, Azərbaycan əhalisi bu neft gəlirlərindən bəhrələnə bilmir, faydalana bilmir, nəinki bəhrələnə faydalana bilmir, hətta bundan ziyan çəkir. Bu ziyan hansı formada özünü göstərir? Təbii ki, inflyasiya formasında. Həmin inflyasiya əhalinin cibinə girir, onun belə də daha da yoxsullaşdırır. Və əgər Azərbaycanda rəsmi etirafa görə ilin son İlk 8 ayında inflyasiya həddi 20% artıq ötüb. Bu, Dövlət Statistika Komitəsinin rəsmi etirafına görədir. Əhalinin pul gəlirləri isə bunu adekvat olaraq artmıyor. Ona görə də biz belə hesab edirik ki, Azərbaycanın neft gəlirləri neft fondunda yığılmalı və onun böyük bir hissəsi, çox böyük bir hissəsi gələcək nəsillər üçün saxlanılmalıdır. Əgər hökumət bu neft gəlirlərindən səmərəli istifadə etmək mexanizmini tapa bilmirsə, onda həmin pullardan istifadə etməmək daha düzgün variantdır. Əgər həmin vəsait infrastruktur layihələrinə yönəldirsə və bu zaman dövriyyə daxil olan böyük pul kütləsi, nəhəng inflyasiya dalğası yaradırsa, belə bir xərclənməyə Azərbaycan xalqının mənə gərək ehtiyacı yoxdur. Bundan daha çox ziyan çəkir. Ona görə də hesab edirəm ki, daha doğrusu Qulam Hüseyn Əlibəylinin seçki platformasında biz belə hesab edirik ki, bu pullar daha çox çox böyük bir hissəsi gələcək nəsillərə saxlanmalıdır. Çünki həmin vəsaitlərin xərclənməsi ölkədə inflyasiya dalğası yaradır. Və şəffaflıq gözlənilmir, eyni zamanda böyük layihələrdə böyük korrupsiya riskləri var. Ümid Partiyasının namizədlik balanzadənin nümayəndəsi Nəsmi.